Qubada ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupunun məlumatına görə, avqustun 29-u səhər saatlarında Quba rayonunun Hacı Hüseynli kəndi ərazisində Mercedes markalı sərnişin mikroavtobusu ilə Chevrolet markalı minik avtomobili toqquşub. Qəza nəticəsində bir nəfər ölüb, 8 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Quba rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Baş vermiş faktla bağlı araşdırma aparılır. Bugün saat 04:00-da Qızılburun Gilgilçay istiqamətində hərəkət edən yük avtomobili idarəetməni itirərək körpüdən aşıb və dəmir yol xəttinin üzərinə düşüb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə hadisə nəticəsində yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə briqadası dərhal hadisə yerinə cəlb olunub və yanğın qısa müddətdə söndürülüb. Hadisənin baş verdiyi vaxt həmin sahədə qatarlar hərəkətdə olmayıb. Hazırda yük maşınının sahədən götürülməsi üçün tədbirlər görülür və dəmir yolu infrastrukturuna dəymiş ziyan müəyyənləşdirilir. İlkin araşdırmalara görə dəmir yol xəttinin kontakt şəbəkəsi ciddi zədələnib və hazırda həmin istiqamət üzrə qatarların hərəkəti müvəqqəti olaraq dayandırılıb. Baş vermiş ağır yol nəqliyyat hadisəsi nəticəsində sürücü həyatını itirib. Hadisənin baş vermə səbəbləri araşdırılır.